Bildiğiniz kimi bir neçe il bundan əvvəl biz çox ağır bir addımın atılmasına məcbur idik. Manatın deməli qiymətdən düşməsi insanların rifah halına mənfi təsir göstərmişdi. Amma o addımı biz mütləq atmalıydıq. Çünki əgər biz bu addımı atmasaydıq, biz bütün valyuta ehtiyatlarımızı xərcləyə bilərdik və onsuz da bu addımın gecikməsi ona gətirib çıxardı ki, Mərkəzi Bankın valyuta ehtiyatları böyük dərəcədə tükənmişdi. Hardasa 10 milyard dollar, təxminən 10 milyard dollar vəsait bax, bu manatın sabit saxlanmasına istifadə edilmişdir. Nəticə itibarilə manatı Mərkəzi Bank sabit saxlaya bilmədi və 10 milyard dollar valyutanı biz itirdik. Yəni, belə hallar olub, amma mənim prezidentlik dövrümdə tək bu halı mən yada sala bilərəm. Bu addım qaçılmaz idi.